Zəfər gününün 3-cü il dönümü Qaradağ rayonunda da qeyd edilib. Tədbir iştirakçıları şəhidlər xiyabanını ziyarət etdilər. Burada dəfn olunan qəhrəman oğulların əziz xatirələri ehtiramla yad edildi. Həm bir tərəfdən çətindir, həm də bir tərəfdən fəxr edir ki, biz şəhid ailələri artıq 30 il həsrətində qaldığımız torpaqlara bizim şəhid övladlarımız azad elədi. Oğlum demək 44 günlük müharibəsində 530 yüksəkliyində Ağdərədə şəhid olub. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, ordumuzu qorusun. Mənim oğlum kimi bütün şəhidlərin sayəsində zəfər günüdür bugün. Bugün mənim fərdimin mövlududur. Tədbir Mədəniyyət Evində zəfər gününə həsr olunan sərgi ilə davam edib. Sərgidə uşaqların əl işindən ibarət rəsim əsərləri, şəhidlərin portretləri nümayiş etdirilib. Buta çəkmişəm. Butanın içində Şuşanın rəmzi olan Şuşa qalasını göstərmişəm. Mən fəxr eləyirəm ki, buradayıq. Fəxr eləyirəm ki, əsgərlərimiz Şuşa qalasını işğaldan azad edib. Bu illərə damla-damla, addım-addım getmişik. Birinci Qarabağ müharibəsində, ikinci 44 günlük müharibədə də yaxından iştirak etmişik. 44 günlük vətən müharibəsində Qaradağın 2000-dən çox övladı döyüşlərdə iştirak edib. 46 nəfər şəhadət mərtəbəsinə yüksəlib. Həmdəxan Ağayeva, Mirəziz Mirəlioğlu, Seymur Novruzov, Astavi Xəbər.